Of. Sabah imtahandır. Hazırlaşmısan? Bəli, ata, hazırlaşmışam. Yalan danışma. Hazırlaşmamısan. Hazırlaşsaydın 2 dəfə bu imtahandan kəsilməzdin. Ata, neyniyim? Tarix sualları çox çətindir. Çətin zat deyil. Hani oxu görüm nəyə çətindir? Oxuyum da. Birinci sual. Uzun Həsənin boyu neçə santimetrdən ibarət idi? Bu sualı məndən yox, Uzun Həsənin özündən soruşmaq lazımdır. Yaxşı, boş-boş danışma. Mənə qulaq as. Bu əlimdəki telefonu görürsən? Bu telefonu təzə kəşf eləmişəm. Ata, telefon 1876-da kəşf olunub axı. Ağıllısan sən. Elə ağıllısan ged imtahanı ver. Mən də bilirəm 1876-da olub. Bu telefon elə belə telefon deyil. Bu telefonla keçmişdə yaşayan adamlarla danışmaq olur. Bu telefon sənə imtahanı verməyə kömək edəcək. Başa düşmədim. Necə kömək edəcək ki? Biraz başını işlət də. Bayaq demədin, o sualı Uzun Həsənin özündən soruşmaq lazımdır. Bu telefonla zəng edəcəksən Uzun Həsənin özünə, sualı özündən soruşacaqsan. Ata, sağ ol, sən bir dahisən. Tarix bu yaxşılığı unutmayacaq. Yaxşı, boş söhbətləri bırax, sözünü tut. Deməli, sabah bu telefonu gizlin aparsan imtahana. Telefon yaddaşında bütün tarixi adamların nömrələri var. Hər imtahan bir bəhanə deyirsən, ay suallar çətindir, nə bilim nə. Görün bu dəfə nə deyəcəksən. Uşaqlar, imtahan başladı. Başlayın suallarınızı yazmağa. Ya Allah. Başlayaq. Birinci sual. Şah İsmail Xətai hakimiyyətə neçənci ildə gəlib? Əgər ki, məzmunları da başı qarışıqdır. Zəng eləyə bu sualı Şah İsmailin özündən soracaq. Alo, eşidirsiniz məni? Bəli, eşidirəm. İsmail müəllimdə danışam. Bəli, mənəm. İsmail müəllim, olar sizə bir dənə sual verim? Olar. İsmail müəllim, siz neçənci ildə hakimiyyətə gəlmişsiniz? Hakimiyyətə mən uşaq vaxtı gəlmişəm. Onda uşaq olardım. Yadıma gəlməz neçənci il idi. Deyəm fikirləşim. Yox, yadıma gəlmir. Əgər bu sualın cavabını öyrənsəm, mənə də xəbər edərsən. Oldu? Oldu İsmail müəllim, sağ olun. Sağ ol. Nəysə, birinci sual qaldı. Keçək ikinci suala. Babək iştirak etdiyi döyüşlərdə neçə nəfəri qılıncdan keçirdib? Hələ ki, baş qarışıqdır. Zəng eləyək Babəkin özündən soruşaq. Alo, alo. Alo deyil, Babəkdir. Babək müəllim. Müəllim özün sağla, sadəcə Babək. Babək, olar səndən bir dənə söz soruşum? Soruş. Babək, sən iştirak elədiyin döyüşlərdə neçə nəfəri qılıncdan keçirmisən? Düzünü desəm, mən statistika ilə maraqlanmıram. Heç saymamışam neçə nəfərdir. Amma sənin xətrivə indən belə qılıncıma sayğaz quraşdıracam. Hər qılıncdan keçirdiyim adamı qoy o sayısın. Necə fikirdir? Yaxşı fikirdir. Yaxşı, oldu Babək. Sağ ol. Uğurlu döyüşlər. Çox sağ ol, qardaş, çox sağ ol. İkinci sual da belə getdi.
Keçək üçüncü suala. Qazan xanın ən xoşladığı yemək hansıdır? Vaxt itirmədən zəng eləyib Qazan xanın özündən soruşaq. Alo, alo, Bəli, Qazan xandı danışan. bəli, Qazan xandır. Olarsa bir dənə sual vereyim. Ver gəlsin. Sizin ən xoşladığınız yemək hansıdır? Mənim ən xoşladığım yemək yoxdur ki. Mənim ən xoşladığım yeməklər var, o da ki, qazan yeməkləridir. Ümumiyyətlə qazana aid nə varsa, hamısı mənli idi. Hə, aydındır. Oldu, sağ ol. Sən də sağ ol. Uşaqlar, imtahan qurtardı. Cavablarınızı gətirin verin mənə. Nə oldu? Verə bildin imtahanı? Kəsildim. Nəyə görə? İmtahanda zəng elədim tarixi şəxsiyyətlərə. Sualları özlərindən soruşdum. Özləri bu suallara cavab verə bilmədilər. Mən də imtahanı verə bilmədim. Bəzən uşaqlar məhz məntiqsiz və mənasız suallara görə imtahanı verə bilmirlər və həmin suallar uşaqlarda təhsilə və elmə qarşı nifrət hissi oyadır. Necə deyərlər, uşaqlar bizim gələcəyimizdir.